Azərbaycanda 6 ədəd qarışıq tipli cəza çəkmə müəssisəsi tikilir. Bunu Pendensiyar Xidmətin rəis müavini Hüseyn Əlixanov deyib. O bildirib ki, həbsxanalar müxtəlif bölgələrdə, Kürdəmir, Lənkəran və digər ərazilərdə tikilir ki, vətəndaşlar çox əziyyət çəkməsinlər. Həbsxanada baş verən ölüm halları ilə bağlı suala rəis müavini belə cavab verib. Cəza çəkmə müəssisəsində ölüm halları həmişə olub. Biz müqayisə etsək görərik ki, azadlıqda olanlardan ölənlər cəza çəkmə müəssisələrində ölənlərdən daha çoxdur. Hüseyn Əlixanov onu da bildirib ki, azadlığa çıxan məhbusların 3-də 1-i işlə təmin olunub və təxminən 5000 nəfəri işləyir.